Körpə uşaqların 5 yaşından hazırlığa getməsi bu o uşağa qarşı, mən yenə deyirəm, bu cinayətdir. Uşağın barmaqlarının incə iş görməsi üçün və yaxud yəni yazı yazması, qələm tutması üçün onun xırda barmaq əzələləri 7 yaşına ancaq formalaşır. Ona görə uşaqlar 7 yaşından məktəbə getməlidir. Amma indi biz onları məcbur eləyirik ki, 5 yaşından ona uyğun olmayan bir proqramı mənimsəsin. Axı beyin onu necə qavrasın o boyda materialı? Bax, telefonla əgər oturuqsa boynumuz belə aşağı, kompüterə və yaxud ümumiyyətlə biz boynumuzu daima aşağıya tutmaqla yaşayırıq belə deyək. Orada da çox tez və güclü deformasiyalar gedir ki, bu da beynə gedən qan damarını sıxır. Sanki o belə düz qalxmalıydı, indi əyilib gedir. Yəni qanın sürəti azalır.